36-cı fəsil. Rasulullah sallallahu aleyhi ve sellemin zarafat etməsinin vəsfi barədə varid olanlar. Burada zarafat deyildikdə şit zarafat, yəni qəhqəhə çəkib gülmək və ifrat dərəcədə əylənmək üçün deyilən söz və ya edilən hərəkət nəzərdə tutulmur. Belə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem hər bir işdə orta yol tutduğu kimi bu işdə də həmsinin nə daim qaşqabaqlı olar, nə də ki, zarafat etdikdə həddini aşardı. Zarafatı da həmişə deyil, ancaq lazım gəldikdə edərdi ki, bunun sayəsində sahabələrinin könlünü açsın və arada olan isti münasibətləri bir qədər də möhkəmləndirsin. Bu xüsusda İmam Nəvavi rahiməhullah demişdir. Alimlər demişlər, qadağan olunmuş zarafat ifrat dərəcədə edilən və davamiyyətli olan zarafatdır. Çünki belə zarafat həddən ziyadə gülməyə və qəlbin sərtləşməsinə səbəb olur. Üstəlik adamı uca Allahı zikr etməkdən və dinə aid mühüm işləri yerinə yetirməkdən yayındırır. Çox vaxt belə zarafat adamı başqalarına sataşmağa və beləliklə də onlara əziyyət verməyə təhrik edir. Axırda da bu hərəkət ədavətə gətirib çıxarır və son nəticədə heybət də əldən gedir, ciddiyyət də. Bu deyilənlərə yol verməmək şərti ilə zarafat etmək isə Rasulullah sallallahu aleyhi və səlləmin etdiyi mübah əməllərdən sayılır. Çünki Rasulullah sallallahu aleyhi və səlləm nadir hallarda məsləhət bildikdə üstəlik zarafat etdiyi adamın könlünü açmaq və dostluq münasibətini artırmaq məqsədi ilə zarafat edərdi. Bu cür zarafat etmək isə əsla qadağan deyildir. Əksinə, bu cür zarafat bəyənilən sünnəyə aiddir. İmam Nəvavi rahiməhullah bunu Əzkar kitabında qeyd etmişdir. Demək, adam zarafat etdikdə kitab və sünnədən qırağa çıxmamalıdır. Əvvəla, zarafat edən adam yalan danışmamalı, öz zarafatı ilə başqalarına əziyyət verməməli və onlara isteza etməməlidir. Bu fəsildə varid edilmiş növbəti hədisdə sahabənin bizimlə zarafat edirsən, ya Rasulullah, sualına Rasulullah sallallahu aleyhi ve sellem belə cavab vermişdir. Bəli, zarafat edirəm, ancaq mən haqdan başqa söz danışmıram. Başqa bir hədisdə isə Rasulullah sallallahu aleyhi ve sellem belə buyurmuşdur. Cəmaatı güldürmək məqsədi ilə yalan danışan kimsənin vay halına, vay halına, vay halına. Hədisi Əbu Davud Sünən əsərində rəvayət etmiş və Şeyx Albani Səhih Cəmi əsərində onun səhih olduğunu demişdir. 235-ci hədis. Ənəs ibn Malik radiyallahu anh rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm ona ey iki qulaqlı demişdir. Mahmud demişdir. Əbu Usəmə demişdir. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm onunla zarafat edərdi. Mahmud ibn Qeylən Tirmizinin şeyxidir. Bu hədisə Əbu Davud, Tirmizi və Əhməd rəvayət etmişdir. Hədisin isnadında keçən Şərik ibn Abdullah Ən-Nəxəi çoxlu xətalara yol vermiş saduq ravidir. Lakin digər isnadlarla rəvayət edilmiş bu mənada olan hədislər bu hədisin dərəcəsini qüvvətləndirir. Muhammed Nasiruddin Albani Muxtəsər-i Şəmail əsərində bu hədisin səhih olduğunu söyləmişdir. Ey iki qulaqlı ifadəsinə gəlincə, burada Rasulullah sallallahu aleyhi və səlləm öz xidmətçisi ilə həm zarafat etmiş, həm də onu həqiqi mənada tərifləmişdir. Belə ki, Ənəs radiyallahu anhu, Rasulullah sallallahu aleyhi və səlləmin qəst etdiyi o qulaqlar vasitəsilə onun buyruqlarını eşidib itaət edər, verdiyi öyüd nəsihətlərini dinləyərdi. 236-cı hədis. Ənəs ibn Malik radiyallahu anh demişdir. Rasulullah sallallahu aleyhi və səlləm hərdən bizimlə zarafat edərdi. Nəhayət, bir gün o mənim balaca qardaşıma dedi. Ey Əbu Umeyr, quşcığaza nə oldu? Bu hədisi Buxari, Müslim, Tirmizi, İbn Macə və Əhməd rəvayət etmişdir. Əbu İsa Tirmizi demişdir. Bu hədisdən belə nəticə çıxır ki, Peyğəmbər sallallahu aleyhi və səlləm səhabələri ilə zarafat edərmiş. Həmçinin
onun az yaşlı uşağa "Ey Əbu Ümeyr" deyə kunyə verməsi bunun caiz olduğunu bildirir. Hədis həm də ona dəlalət edir ki, uşağa oynamaq üçün quş vermək caizdir. Peyğəmbər sallallahu əleyhi və səlləmin ona "Ey Əbu Ümeyr, quşcuğaza nə oldu?" deməsinin səbəbi bu idi ki, uşaq bu quşcuğazla oynayarkən quş ölmüş və uşaq buna görə kədərlənmişdi. Buna görə də Peyğəmbər sallallahu əleyhi və səlləm onunla zarafat edib ona "Ey Əbu Ümeyr, quşcuğaza nə oldu?" demişdir. İbn Həcər bu hədisi izah edərkən demişdir: bu hədisdə çoxlu faydalar vardır. Neçə-neçə əsərlər yazmış, ha belə Şafii fəqihlərindən olmuş və İbnül Qas ləqəbi ilə tanınmış Əbu'l-Abbas Əhməd İbn Əbu Əhməd Ət-Təbari ayrıca bir kitabda bu hədisi müxtəlif isnadlarla rəvayət etmiş və bu hədisdən çıxarılmış nəticələri zikr etmişdir. İbnül Qas həmin kitabın əvvəlində "Bəzi adamlar mühəddislərin heç bir faydası olmayan hədislər rəvayət etdiklərini söyləmişlər" demiş və Əbu Ümeyrin bu hədisini misal göstərmişdir. Sonra davam edib, "Lakin onlar bilmirlər ki, bu hədisdə şəriət qanunlarına, İslam ədəblərinə və bir çox faydalı məsələlərə dalalət edən 60 nəticə vardır" demiş və həmin nəticələri qeyd etmişdir. 237-ci hədis. Əbu Hüreyrə radiyallahu anh demişdir: bir dəfə sahabələr Peyğəmbər sallallahu aleyhi ve sellemə dedilər: "Ya Rasulullah, sən hərdən bizimlə zarafat edirsən." Peyğəmbər sallallahu aleyhi ve sellem də onlara belə cavab verdi: "Bəli, zarafat edirəm. Lakin mən haqdan başqa bir söz danışmıram." Bu hədisi Tirmizi rəvayət etmişdir. Hədisin isnadında keçən Usamə ibn Zeyd Əl-Leyti xətalara yol vermiş saduq ravidir. Lakin bu mənada olan başqa hədislər bu hədisin dərəcəsini qüvvətləndirir. Muhammed Nasruddin Albani Muxtasəri Şəmail əsərində bu hədisin səhih olduğunu söyləmişdir. 238-ci hədis. Ənəs ibn Malik radiyallahu anh rəvayət edir ki, bir nəfər Peyğəmbər sallallahu aleyhi və səlləmdən bir minik heyvanı istədi və o bu adama "Mən sənə dişi dəvənin balasını verəcəyəm" dedi. Adam təəccüblə soruşdu: "Ya Rasulullah, dişi dəvənin balası ilə mən nə edəcəyəm?" Peyğəmbər sallallahu aleyhi və səlləm də ona belə cavab verdi: "Məyər dişi dəvə dəvədən başqa bir heyvan doğur?" Bu hədisi Əbu Davud rəvayət etmiş və Muhammed Nasruddin Albani Muxtasəri Şəmail əsərində onun səhih olduğunu demişdir. Burada Rasulullah sallallahu aleyhi və səlləm demək istəyir ki, onun verəcəyi dəvəni də nə vaxtsa bir dişi dəvə doğmuşdur. Bu dəvə böyüyüb minilməli yaşa çatmış olsa da, yenə həmin dişi dəvənin balası sayılır. Demək, Rasulullah sallallahu aleyhi və səlləm ancaq doğru söz söyləyərək zarafat edərdi. Allah subhanahu aleyhi bizə Peyğəmbər sallallahu aleyhi və səlləmin əxlaqı kimi əxlaqımız olmağa müvəffəq eləsin. O cür əxlaq sahibinin davamçıları olan bu gözəl əxlaqlı sahabələrin yolunu tutub getməyi bizə nəsib eləsən. Onlarla bərabər həm Peyğəmbər s.ə.v. hovuzunun başında onlarla zarafat edib, deyib gülməyi, sonra da cənnətdə bir yerdə nemətlər içində olmağı bizə nəsib eləsən. Subhanəkə Allahumma və bihəmdik. Əşhədu əllə ilə illə əstəxfiruka və atubu iləyik.